statistikaya görə 50 milyondan çox insan epilepsiyadan əziyyət çəkir. Doğrudan mı xəstəlik tibb elminin qarşısını ala bilmədiyi bir bəladır? Suallarımızı ölkənin dünya standartlarına cavab verən klinikalarından Ege Hospitalın yüksək ixtisaslı nevroloqu Əli Yavavlı ilə müzakirə edəcək. Epilepsinin tedavisi vardır. Hastalarımızın mutlaka nöroloji hekimlerine muayene olması gerekmektedir. Ürək çatışmazlığı, qəfil ölüm niyə artır? Ürəyimizi necə qoruyaq? Bu dəfə peşəkar invaziv kardioloq Aysel İslamlı aydınlıq gətirəcək. Əgər sinir ağrınız varsa, təngi nəfəsliyiniz varsa, ürək çırpıntınız varsa, bu ürək xəstəliyinin siqnalı ola bilər. Hər bazar saat 10-da Alo Ege ilə sağlamlığınızla bağlı suallarınıza cavab tapın.